Bakıda Çevik polis alayının iki əməkdaşı bıçaqlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, dünən saat 17:00 radələrində vətəndaş Məlahət Şükürova Daxili İşlər Nazirliyinin 102 çağırış xidmətinə müraciət edərək, tanışı Aydın Babayev tərəfindən qol və qarın nahiyələrindən bıçaq xəsarətləri aldığını qeyd edib. Məlumatla əlaqədar Çevik polis alayının iki əməkdaşı Məlahət Şükürovanın qeyd etdiyi ünvana gedib. Onlar həmin ünvanda Aydın Babayevi nizam intizama dəvət edərək polis bölməsinə aparmaq istəyiblər. Bu zaman Aydın Babayev Çevik polis alayının hər iki əməkdaşına bıçaqla müxtəlif dərəcəli bədən xəsarətləri yetirərək hadisə yerindən qaçıb. Faktla bağlı Səbail rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.2.3 və 29.120.2.7-ci maddələri ilə cinayət işi başlanılıb. Hazırda Aydın Babayevin tutularaq istintaqa cəlb edilməsi istiqamətində intensiv istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri davam etdirilir. Qeyd edək ki, Eldəniz və Coşqun adlı polis əməkdaşları təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıblar. Müayinə zamanı onların birinin ürək nahiyəsində, digərinin isə qarın boşluğunda kəsilmiş, deşilmiş bıçaq yarası aşkarlanıb. Hadisənin təfərrüatı araşdırılır.